Gördüyünüz bu küçədə bildiyiniz bütün problemlər var. Bəli, bu küçənin sakinlərinin dərdi bir yox, bir neçədir. Söhbət Xəzər rayonu Zirə qəsəbəsi Sütçülük Safxozu adlanan ərazidən gedir. Qəsəbədə küçə adları mövcud olmadığından bu sakinlərin vəziyyətini daha da qəliz edir. Suyumuzdan çox çətinlik çəkirik. Məsələn, olur ki, 2 dənə su maşını var. 500 evə də su maşını xidmət edir. İndi özünüz fikirləşin də, o 2 dənə su maşını bu 500 evə necə suyu çatdırsın? Bir damcı gətirib yola asfaltı çəkdilər. Dedilər, arxası ardı davamı olaraq işlənəcək, o qaldı. Zibil yeşikləridir, yenə onu kimi. Məsələn, Qaradokacan gəlib, Qaradokdan bəri yoxdur. O eyni qəsəbədir, eyni yerdir. Antisanitar vəziyyət, keçilməz yollar, illərdir həllini tapmayan su problemi. Bütün bu gördükləriniz nə qədər acınacaqlı görünsə də, artıq onların yaşam tərzinə çevrilib. Amma səbir də bir yerə qədərdir. Qəsəbə sakinləri deyir ki, yağış yağanda məhəllə arası yollarda vəziyyət daha da acınacaqlı olur. Yəni bizim şikayətimizin bir nömrəli şikayəti odur ki, su problemidir burada. Düzdür, burada quyular var, amma quyudan çox şambolar var. O quyudan şambuya axan sular gedir, o quyuya tökülür. Artıq onu içmək mümkün deyil də, belə deyək. Sonra da bu kəndin 99% kasıb cəmaatdır. Əksəriyyəti su alır, ona pul büdcə çatmır da, belə deyək. Bu bağımdan suyun çəkilməyinə köməklik olsa daha gözəl olar. Burada olan antisanitar vəziyyət yay aylarında sakinlərin yaşayışını çətinləşdirir. Ətrafa yayılan üfunəti, əraziyə toplaşan sahibsiz itlər burada olan vəziyyəti daha da dözülməz edir. Neçə ildir burada yaşayıram, problemlərimiz çoxdur, zibilxana bu vəziyyətdədir. Uşaqlarımızı çölə bayra bıraxa bilmirik, itlər alıb buraları sözün açığına gəlir. Yağış yağan kimi palçıq olur, uşaqları məktəbə göndərə bilmirəm sözün açığı. Hər gün elə bir ki, zibil atanda, belə kulyonkular adam başına kimi uçur, bədənimizə, hara atırsan elə gəlib adam başına düşür, belə zibilxana olmaz valla, bir bezmişik. Su həyatdır. Amma görünür, Zinə qəsəbəsinin sakinləri illərdir həyatda qalmaq üçün mübarizə aparırlar. Ərazidə su boruları mövcud olmadığından vəziyyətə tək çarə ya uzaq məsafədən balonlarla su daşımaq, ya da əlavə xətt çəkərək maşınlarla su gətizdirmək olur. Sakinlərlə söhbətləşən zaman məlum oldu ki, onların problemləri tək bunlarla məhdudlaşmır. Onlar qəsəbə avtobusunun küçələrindən uzaq məsafədən keçməsindən də şikayətlənirlər. Məsəl üçün, gedirəm astanovkada, bir dəstəndə mənim balam başla, paltardan çıxıram, su, tökür təpəmə astanovka yox, girəm daldalanam. Ondan sonra gün təpəmə vurur, daldalanacaq yer yoxdur. Bizim yaşayışımız yaşayış deyil. Ərazidə çəkiliş apardığımız zaman sakinləri ciddi narahat edən daha bir məqamdan agah olduq. Belə ki, onlar qonşuluqda yaşayan Mehman adlı şəxsin həyətindəki donuz fermasından da şikayətçidirlər. Donuz fermasından havaya qalxan üfunət birbaşa onların evlərinə daxil olur. Əsasən yay aylarında donuzun iyindən dayana bilmirik qardaş evimizdə. Öyürük, təsə o qədər pisi gəlir ki, öyürük. Mən şəxsən özüm yaxınlaşmışam sahibkara ki, bəs bizə əziyyət edirsiniz də, bu eləmin də belənsin də bizə, bəs çox zülüm olur, çox şikayətlər onun bundan bağlı. Soruşduğumuz adamlar hamısı deyir ki, bütün bu kənd sakinləri bilir ki, iyidən boğuluruq. O adam mənə deyir ki, mən buranı deyir 90-cı ildən almışam, sən deyir təzə köçmüşsən bura. Xoşun gəlmirsə bu iyidən, köç get buradan. Burada bilirsiniz də, kasıb əhali, bu yolun sol tərəfi, bütün bu yaşayış massividir. Buradan cənub küləyi əsən kimi bu iyi basır, bu donuzxanadır sağımız. Demək olar ki, buradan bir 2 kilometr, bu ora kimi, yola qədər, ana yola kimi nədir, məktəbə qədər, iyi vurur, öyür, da evimizə dayana bilmirik yayda. Hər gün bu əziyyəti çəkirik, hər gün bu iyidən biz boğuluruq. İyidən ümumiyyətlə mümkün də olur durmaq. İyi oyna, tüsü, hər gün qara tüsü bıraxırlar buradan, nəfəs almaq olmur. Nə evdə oturmaq olmur, nə pəncərən açmaq mümkün deyil. Hamı, bütün cəmat da bu əziyyətlərdir, qonum qonşu. Hər gün bu əziyyəti çəkirik biz. Biz ona dəfələrlə xahiş eləmişik, dəfələrlə müraciət eləmişik. Amma mümkün deyil. Ürəyi dolu, problemləri bitməyən müsahiblərimi dinlədikdən sonra ərazi üzrə cavabdeh qurum olan Zirə qəsəbə bələdiyyəsinə yollandıq. Burada məsələ ilə bağlı müsahibə verməkdən imtina etdilər. Yaxınlıqda yerləşən Zirə icra nümayəndəliyi problemlərlə bağlı müsahibə verməkdən boyun qaçırsa da, sözü gedən ərazidə fəaliyyət göstərən donuz fermasından məlumatsız olduğunu və həmin ünvana yaxın zamanda baxış keçiriləcəyini bildirdi. Qəsəbə sakinlərinin problemlərinin həlli ilə bağlı cavab ala bilmədiyimizdən rayon üzrə məsul qurum Xəzər rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. İcra başçısının müavini Əfsər Mirzəliyev mövcud problemlərdən xəbərdar olduğunu qeyd etdi. Məlumat üçün bildirim ki, Xəzər rayonu üzrə ötən il ərzində 100 kilometrdən çox asfalt örtüyü salınmışdır. O cümlədən Zirə qəsəbəsində 60 min kvadrat metr,
Qeyd etdiyimiz yaşayış massivində isə sakinlərin çoxsaylı müraciətlərini nəzərə alaraq 18 min kvadrat metr asfalt örtüyü salınmışdır. Zirə qəsəbəsi də daxil olmaqla rayonun ərazisində digər yaşayış massivlərinin də asfaltlaşdırılması məqsədilə dövlət investisiya proqramına daxil edilməsi ilə bağlı tərəfimizdən adiyyəti qurumlara müraciət olunmuş və həmən ərazidə də müvafiq tədbirlərin görülməsi mərhələli şəkildə nəzərdə tutulmuşdur. Zirə sütçülük safqozu ərazisində içməli su təchizatı ilə bağlı bildirilir ki, problem yerində öyrənilmiş və noyabr ayında Azərsu Açıq Səhmdar Cəmiyyətinə rəsmi məktub göndərilmişdir. Hal-hazırda Zirə qəsəbəsinin Qoşaqışlaq yaşayış massivində 10 kilometr məsafədən içməli su xətti çəkilməkdədir və yaxın zamanlarda yekunlaşma işləri aparılacaqdır. Növbəti mərhələdə isə qeyd olunan yaşayış massivinə su xətlərinin çəkilməsi nəzərdə tutulmuşdur. Məşət tırlantılarının yığışdırılması ilə bağlı isə deyə bilərəm ki, həmin ərazidə əsasən bərk tırlantılar müşahidə olunur. Hazırda yetərincə tırlantı konteynerlərimiz var və yaxın vaxtlarda həmin ərazidə bir yox, bir neçə yerdə tırlantı məntəqələrin quraşdırılması planlaşdırmışıq. Əlavə olaraq qeyd edim ki, həftə sonu o ərazidə geniş iməcilik keçirilməsi nəzərdə tutulmuşdur. Sakinlərin avtobuslardan üzləşdikləri problemə Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mais Ağayev münasibət bildirdi. Ümumiyyətlə qeyd etmək istərdim ki, bu yaxınlarda Qala Zirə Pirallah istiqamətində sərnişin daşımalarının yaxşılaşdırılması istiqamətində bəzi dəyişikliklər edilmişdir. Yeni nəqliyyat mübadilə məntəqəsi təşkil edilib, köhnə yararsız avtobuslar yenilənən əvəzlənib, həmçinin Bakubasın istismarında olan yeni marşrut xətləri təşkil edilib. Sakinləri narahat edən bu məsələ də tərəfimizdən araşdırılacaq və düşünürəm ki, ərazinin yol infrastrukturu, yol örtüyünün vəziyyəti nəzərdən keçirilməlidir. Çünki qeyd etmək istərdim ki, həm yol infrastrukturu, həm yol örtüyünün vəziyyəti marşrut xəttinin təşkilinə ilk növbədə imkan verməlidir və biz maksimum dərəcədə çalışacağıq ki, əhalinin maraqlarına uyğun qərar qəbul edilsin. Sakinlərə vəd verildi, indi qalır onu mərhələli şəkildə həyata keçirmək.